Siz izleyicilerimiz, kanalımıza abone olmayı unutmayın. Her zaman daha çok paylaşım edin ki, sizin sayenizde şehitlerimizi tanısınlar. Emeği geçen herkese önceden teşekkürler. Unutma TV. Salam, her vaxtınız seyir olsun, aziz, değerli xalqım. 27 sentyabr 2020-ci ildə Azərbaycan Respublikasının torpaqların azad olunması üçün millərlə igid qardaşlarımız, oğullarımız silaha sarılaraq düşmənin üzərinə gedib, düşməni məhv edərək torpaqlarımızı işğal altından azad etdilər. Yəni 27 sentyabr ayından torpaqlarımız artıq azad olmağa başladı. Bununla bərabər minlərlə qardaşlarımız şəhid oldu, sağlamlığını itirdi. Və bu tarixdən artıq bir il ötür. Əziz xalqım, əziz şəhid ailələri, ata, ana, bacı qardaşlarımız, əziz şəhid körpələrimiz, hər birinizin qarşısında baş əyirik. Unutma TV kanalının heyəti adından hər birinizə Allahdan bol-bol səbir diləyirik. Allahdan şəhidlərimizə rəhmət diləyirik. Və biz sizlərə deyirik, səbirli olun, biz hər zaman sizin yanınızdayıq. Gücümüz satandan hər zaman yanınızda olacaq. Allah qardaşlarımıza rəhmət eləsin, Allah sizlərə ömür versin. Əllərinizdən öpürük ki, ata analar, siz onlar kimi minlərlə oğullar böyüktüz, igidlər böyüktüz. Şəhidlərimizin ili münasibəti ilə hər birinizə Allahdan bol-bol səbir diləyirik. Allah şəhidlərimizə rəhmət eləsin. Allah sizləri var eləsin, sağlam ömür versin. Sağlam ömür versin ki, nəvə nəticələrinizə böyütdüyünüz igid oğullar haqqında danışasınız, özünüz danışasınız. Biz neynəsək də şəhid qardaşlarımızın haqqını ödəyə bilmərik. Yəni onların haqqı bizim üstümüzdə çoxdur bildiyiniz kimi. Yalnız bizim gücümüz bir şeyə çatır ki, onları qəlblərdə, yaddaşlarda yaşadaq. Bunun üçün də bacardığımız qədər şəhidlərimiz haqqında danışıb, şəhidlərimiz haqqında filmlər çəkib, kitablar yazıb, körpələrimizə onlar haqqında danışmalıyıq. Yalnız bu şəkildə onların ruhunu şad eləyə bilərik. Unutmayaq ki, şəhid qardaşlarımız Allahın dərgahındadır. İnşallah hər biri cənnətdədir. Yalnız onlar bizə köməklik edə bilər. Biz dünyamızı dəyişdikdən sonra Allahın izni ilə bizə köməklik edə bilərlər. Günahlarımızın bağışlanması üçün Allahdan bizə şəfaət diləyə bilərlər. Bir daha şəhid ailələri, ana bacılarım, qardaşlarım, şəhid ataları, şəhid körpələri, hər birinizin qarşınızda baş əyirik. Hər birinizə bir daha Allahdan bol-bol səbir diləyirik. Bir oğul itirdiniz, minlərlə oğul qazandınız. Hər zaman sizin yanınızdayıq. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Əziz şəhidlərim, cənnətə qədəm qoyduğunuzun bir ili mübarək olsun. Ruhunuz şad olsun.